Bura Quba rayonunda, Quba şəhər, Şəhidlər xiyabanıdır. Yəni burada həm Böyük Vətən müharibəsi, yəni 41-45-ci il 41-45-də həlak olanların şərəfinə ucaldılmış abidədir bu gördüyünüz abidə və burada Azərbaycan Vətən müharibəsində ondan da öncə 20 yanvarda şəhid olanların adına ucaldılmış abidədir. O baş tərəfdə gördüyünüz bir də Azərbaycan Vətən müharibəsində şəhadətə yüksəlmiş, yəni 192-ci ildən bu günə qədər Azərbaycan Vətən müharibəsində şəhadətə yüksəlmiş şəhidlərimizin uyuduğu müqəddəs yerdir. Əslində Böyük Vətən müharibəsi də, yəni 41-45-də bizim oğullarımız şəhid olub. Əslində bunların bir yerdə, bir arada olması təqdirə layiqdir məncə. Çünki onların hamısı bizim şəhidlərimizdir. Bizim oğullarımızdır. O lövhədə, gördüyünüz lövhədə 2-ci Qarabağ müharibəsində vətən uğrunda canlarından keçmiş Quba şəhidləri. Onların fotoları, doğum və şəhadətə yüksəldikləri tarix həkk olunub. Şəhidlər unudulur. Bu birisi gördüyünüz lövhədə burada 1988-ci il təyyarə qəzasında həlak olanlar adları, soyadları sırayla 1990-cı il 20 yanvar şəhidləri adları, soyadları sırayla yazılır. Torpaq uğrunda ölən varsa vətəndir. Bu gördüyünüzdə 20 yanvarda həlak olan bizim azadlıq qaranquşlarının, yəni bizə azadlıq gətirənlərin şərəfinə ucaldılmış abidədir. Əslində burada məni təəccübləndirən nə oldu? Buranı mən ilk dəfədir gəlirəm. Qubada Şəhidlər Xiyabanına, ümumiyyətlə bu parka ilk dəfədir gəlirəm. Küçədən Şəhidlər Xiyabanı olaraq belə yazılır lövhədə. O gördüyünüz qapının üstündə. Ancaq tərəddüd elədim. Tərəddüd elədim, niyə? Deyəcəm niyəsini, bilmirəm. Bəlkə də siz artıq özünüz də gördünüz o niyəsini. Yox, yox. Bu Böyük Vətən müharibəsindəkilərə ayrılmış lövhəyə görə demirəm. Bax, siz özünüz də gördünüz. Mən burada, heçarda dalğalanan bayrağımızı, üç rəngli bayrağımızı görmədim. Elə ona görə də düzü tərəddüd elədim. Çünki harada bizim xiyabana neçə metrlikdən görürsən ki, ora xiyabandır. Çünki o bayraq üçün canından keçənlərin məzarının üstündə, başının üstündə bayrağımız dalğalanır hər yerdə. Burada yoxdur. Səbəbini bilmirəm əslində. Hava yağışlıydı, bəlkə təzələnmək üçündür. Bilmirəm nə üçündür, amma burada bizim bayrağımız dalğalanmır. Ona görə də mən bura tərəddüdlə gəldim. O tərəfdə də hansısa abidə var. Gözəl parkdır, maraqlıdır, yaşıllıqdır. Qubalılar sağ olsun. Oğullarına, elinə, obasına dəyər verən qubalılar sağ olsun. Niyə bu tərəfə mən göstərdim? Orada da bir abidə var. Baxaq görək, bura nədir? Maraqlıdır. Hə, 11 dekabr 1988-ci ildə təyyarə qəzasında şəhid olmuş həm yerlərimizə əbədi xatirə. Gözəl, çox sağ olun qubalılar, çox sağ olun. Müqəddəs yerdir. İnsanın ruhu dincəlir burada. Ruhunuz şad olsun, yeriniz cənnət olsun. Əziz şəhidlərimiz. Nə qədər ki, bu Azərbaycan var, siz var olacaqsınız. Yəni, inşallah ki, siz əbədisiniz, əbədi olacaqsınız. Ölkəsinə, vətəninə əbədiyyət gətirən, azadlıq gətirən şəhidlərimiz. Yeriniz cənnət, ruhunuz şad olsun.